Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Büdcədən maliyyələşdirilən müəssisə, idarə və təşkilatlarda tədris məşğələlərinin aparılmasına cəlb edilən işçilərin əməyinin saat hesabı ödənilməsinin yeni məbləğləri müəyyənləşib. Modern Az xəbər verir ki, Baş Nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən büdcədən maliyyələşdirilən müəssisə, idarə və təşkilatlarda tədris məşğələlərinin aparılmasına cəlb edilən işçilərin əməyinin saat hesabı ödənilməsi məbləğləri aşağıdakı kimi olacaq. Qərara əsasən əməyin saat hesabı ödənilməsi məbləğlərinə məzuniyyət haqqı daxildir. Müsabiqə və baxışların münsiflər heyəti üzvlərinin və müsabiqəyə təqdim edilən işlərin rezidentlərinin əməyinin saat hesabı ödənilməsi məbləğləri professor və ya elmlər doktoru üçün 16,90 manat, dosent və ya fəlsəfə doktoru üçün 12,30 manat, elmi dərəcəsi, elmi adı olmayan şəxslər üçün 8 manat 30 qəpik məbləğində müəyyənləşdirilir. Tədris məşğələlərinin aparılmasında iştirak edən plastik poza nümayişçilərinin əməyinin saat hesabı ödənilməsi bir akademik sahada görə geyimli naturada 10 manat 80 qəpik, geyimsiz naturada isə 17 manat 85 qəpik məbləğində müəyyən olunur. Əməyin saat hesabı ödənilməsi məbləğləri mülki hüququ müqavilə əsasında işləyən şəxslərə şamil edilir. Bu qərar 2023-cü il yanvarın 1-dən tətbiq edilir.